Salam uşaqlar, deməli qiymətləndirmədən faizə görə ədədin tapılması və faiz A variantı tapşırıqlarımıza baxaq. 25-də 8 şəxsini faizlə göstərin. Müxtəlif yollarla tapa bilərsiniz uşaqlar. Biz bilirik ki, uşaqlar, bizim faizimiz 100%-dir, düzdür. Onda 100-ü vuraram 25-də 18. Tapmaq üçün 100-ü bölürəm 25-ə, vururam 18. 125-ə bölsəm 4, 4-ü 18-ə vursam 72. Cavabımız olur uşaqlar, 72%. Və ya başqa cür necə tapa bilərəm? Yazaram 25-də 18 bərabərdir. Məxrəci 100-ə tamamlamaq istəyirəm. 25-i vururam 4-ə, 18-i vururam 4-ə. Bu da bərabərdir. Eləyir 100-də 72. Yəni necə faiz uşaqlar? 72%. İkinciyə baxaq. 36 kiloqramın 25%-i neçə kiloqramdır? Bunu da uşaqlar iki yolla işləyə bilərik. Bir tənasiblə, bir də ayrı vurma qaydası ilə. 36 kiloqramın 25%-i, yəni ədədə görə faizin tapılmasıdırsa, mən 36-nı vuraram 25-ə, bölərəm 100-ə. Yəni, ədədin faizini tapmaq istəyiriksə, ədədi faiz göstərin ədədi vurur, 100-ə bölürük. 36-nı vurdum, 25-i böldüm 100-ə. 25 ilə 100-ə ixtisar gedər, qalar 4. 36-nı da 4-ə bölsəm, eləyər 9. Və ya uşaqlar, tənasibi necə quraram? Mənə deyir, 36 kiloqram 25% neçə kiloqramdır? Deməli, mənim 36 kiloqramım neçə faizdir? 100%-dir. Bəs bunun 25%-i neçə kiloqramdır? X. X də bərabərdir. Yenə 36 vur 25 böl 100. Eləyir 9. Sonra, deməli, 2 olur. Cəbəndir. Keçin uşaqlar üçüncüyə. 120%-i 2,88 olan ədədi tapın. Deməli, bizə deyir ki, 120%-i neçədir? 2,88-dir. Onda bunun 100%-i nə qədərdir? Buradan da x-i tapsaq. 2,88-i vurarıq 100-ə, bölərik 120-yə. Sıfırlar ixtisar gedər. 2,88-i vurarıq 10-a, bölərik 120-yə. Cavabımız eləyər uşaqlar. Deməli, 2,88-i vurarıq 10-a, bölərik 12-yə. Cavabımız eləyər 2,4. Düzgün cavab deməndir. 4-də keçək. 20% ilə 30%-nin cəmi 22 olan ədədi tapın. Gəlin birinci faizlərini baxaq. 20% ilə uşaqlar 35%-nin cəmidir. Bunları toplasa neçə eləyir? 55%. Deməli, nə deyir? 55%-i 22-dirsə bunu. Onda 100%-i neçədir uşaqlar? X. X də bərabərdir. 100-ü vuraram 22-yə, bölərəm 55-ə. Cavabımız eləyər 40. Düzgün cavab 4-də A variantı. 5-ci suala baxaq uşaqlar. 3 ədədin cəmi 1200-ə bərabərdir. Birinci ədəd bu cəmin 32%-ni, ikinci ədəd 43%-ni təşkil edirsə, üçüncü ədədi tapın. Demək, bizim 3 ədədimiz var. Və bu 3 ədədin cəmi 1200-dür. Baxaq. Deməli, birinci ədədimiz uşaqlar, bu cəmin 32%-dir. İkinci ədəd 43%-dir. Mən üçüncü ədədi istəyir bilmək. Mən üçüncü ədədin faizini tapmalıyım uşaqlar. Üçü bir yerdə 100%-dir, düzdür. 100-dən mən 32 ilə 43-ün cəmini çıxsam, eləyər 25, düzdür. Yəni, 100%-dən çıxaram birinci. 32%-ə 43%-in cəmini. Bu da eləyər 25. Deməli, üçüncü neçə faizmiş? 25%. Onda 1200-ündə 25%-ni tapmaq üçün vuraram 25-i, bölərəm 100-ə. Yəni, 4-ə bölməkdir. 25%-ni tapmaq ədədi 4-ə bölmək deməkdir uşaqlar. Eləyər neçə? 300. Yəni, 50%-ni tapmaq uşaqlar 2-yə bölmək deməkdir. 6-ya baxaq. 60%-i 21,6 olan ədədin 6-da 5 hissəsini tapın. Gəlin birinci, 60%-i 21,6 olan ədədə tapaq. Onda bunun 100%-i nə qədərdir? X bərabərdir. 21,6-nı vuraram 100-ə, bölərəm neçəyə? 60-ə. Bərabərdir.
216-nı bölərik 6-ya uşaqlar. Eləyər 36. Deməli, ədədimiz 36-dır. Həmin ədədin 6-da 5 hissəsini istəyirəm. 36-nı da bölərəm 6-ya, vuraram 5-ə. Bu da eləyər 30. Üçün cavab uşaqlar. Cəbəldir. Deməli, 7 də deyir, bir ədədin 30%-i digərinin 55%-inə bərabərdir. Kiçik ədəd 60 olarsa, böyük ədəd tapın. Deməli, uşaqlar, bir ədədin 30%-i bərabərdir, digər ədədin neçə faizinə? 55%-inə. Və mənə deyir, kiçik ədəd 65-dir. Yadınızda nəyə saxlayırsınız? Kiçik ədədi faizi böyük olan ədədə vururuq. Deməli, onda faizi kiçik olan ədədi də böyük olmalıdır. Həmişə burada belədir. Bir daha deyirəm, kiçik ədədi faiz digər 55%-ə vuraydım. Böyük ədəd neçə faizə vuraydım? 30. Əgər burada böyük ədəd desəydi, onu 30-a vurardım, kiçiyi 55. Bunu bilmirəm, bax, nə yazırım? X. Bu hər ikisini də 100-ə bölərəm, çünki faiz istəyir məndən. Düzdür. Buradan da X-i tapsam, elə 100-ə bölməsəydim də olardı uşaqlar, X-lərə ixtisar gedir. Düzdür. 66-nı vuraram 55-ə. Bölərəm 30-a. Cavabımız eləyər uşaqlar. 121. 7 də olar. Deməli. 8. Səmrə pulunun 35%-ni xərclədikdən sonra 26 manat pulu qaldı. Səmranın nə qədər pulu var? Birinci, mən baxıram ki, maksimum Səmranın 100% pulu olmalıdır. Düzdür. Bunun 100%-in 35%-ni xərclədi. Görək, neçə faizi qalıb? 65%-i qalıb, düzdür. Deyir, 65%-i qalan pul nə qədərdir? 26 manat. 65%-i 26 manatdırsa, bunun uşaqları 100%-i, yəni Səmranın əvvəlki əlindəki pul nə qədərdir? 26-nı vuraram 100-ə, bölərəm 65-i. Cavabımız edir uşaqlar 40 manat. Deməli, Səmranın əlində 40 manat pul var idi. Sonra keçək 9-a. X ədədi 220-nin 65%-i, Y ədədi 30%-i, Y isə 30%-ni təşkil edir. X və Y-i tapın. Deməli, X bərabərdir 220-nin 65%-i, bölərəm 100-ə. 220-ni vurub 65-ə bölsəm 100-ə, eləyər uşaqlar 143. Y-i tapsam, yenə 220-nin 30%-i vuraram 30-a, bölərəm 100-ə. Sıfırları ixtisar gedir, eləyər 66. Bizdən nə istəyir? X plus Y-i tap, 143-ün də üzərinə gəlsəm 66, bu da bərabərdə 9, eləyər uşaqlar 209. Düzgün cavab olar, deməli. Sonuncu tapşırığımıza baxaq uşaqlar, 10. X ədədi Y-dən 30% çoxdur. Baxaq. Uşaqlar, bizə deyir, X ədədi Y-dən 30% çoxdur. Gəlin birinciyə baxaq, A variant. 60 o, deyir, Y 60 olduqda X 126-dır. Mən deyirəm, əgər 60 100%-dirsə, onda 126 neçə faizdir? X də bərabərdir. 126-nı vuraram 100-ə, bölərəm 60-ı. Bu da bərabər eləyər 210. 210%. Uşaqlar, 100%-dir. Olub neçə faiz? 210%. Düzdür, neçə faiz çoxdur? 110% çoxdur. Yəni, 3 olar. Abəl. Digərinə baxaq. Deməli, Y 55 olduqda, X 77-dir. Hamısını bir-bir tapaq. 55%. Daha doğrusu bir dəqiqə. 55 100-dürsə 77 ədədi x-dir. X də bərabərdir. 77-ni vursam 100-ə, bölsəm 55-ə. Cavabımız eləyər uşaqlar 140%. Ədədim 100-dür uşaqlar. Olub neçə faiz? 140%. Nə qədər artıb? 40% artıb. 2-də olar. B bəndi. Üçüncüyə baxaq uşaqlar. Yenə baxıram 65 ədədi
100%-dirsə, onda 50 x-dir. X də bərabərdir. 50-ni vuraram 100-ə, bölərəm 65-ə. Cavab eləyər uşaqlar, təxmini 77%. Burada da azalma deyir ki, bu ay deyil. İndi gəlin, sonra D-yə baxaq. X 90. Hamısında çoxdur deyirsə uşaqlar. Bir dəqiqə. Onda yazaram. C-yə də baxım. 50 çoxdur deyir. Onda kiçik 100%-dirsə 65 nə qədərdir? Buna baxaq sonra. Onda, çünki 50-dir, olub 65, artma belə olardı. Düzü görək, neçə faiz artıbdır? 65-i vuraram 100-ə, bölərəm 50-yə. Çünki cavabların hamısı çoxdur deyir. Azalma yoxdur. 65-i vursam 100-ə, bölsəm 50-yə, eləyər 130. 100-də oldu 130. Neçə faiz artdı uşaqlar? 30% artdı. Hə, elə bir C-yə aiddir. Sonra gəlin D bəndinə baxaq. Yenə artma deyirsə, baxıram, 54-dən 90-a keçib. Onda 54-üm 100%-dirsə, onda 90-ın x-dir. X bərabərdir. 90-ı vuraram 100-ə, bölərəm 54-ə. Təxmin eləyir uşaqlar, 166% ki, bu heç birinə aid deyil. Keçək sonuncuya uşaqlar, Y bəndinə. Deməli, yenə 70% 100%-dirsə, 91x-dir, x bərabər. 91-i vururam 100-ə, bölürəm 70-ə, sıfırlar ixtisar gedir. 910-u da bölsəm 7-yə, yenə edir uşaqlar 130. Deməli, 130% artıb. Nə olur? 1-i həm də C-yə aidir. Bir daha deyirəm uşaqlar, bunu həll eləyəndə mənə nə çoxdur deyir düzdür. Ona görə mən götürəm ki, mənim ədədim 60-dır. Nə qədər olub? 126 düzdür. Necə faiz artıb? Necə taparam? Deyirəm, 60 mənim 60 ədədim. 100%-sə. 126 olsa necə faiz olacaq? Məsələn, C bəndində də. Birinci 50-dən 65 olub düzdür. 50-si 100-dürsə 65. Olanda necə faiz oldu? Və aradakı artıma baxırıq. Tapdım 130. Baxıram uşaqlar. 100-üydə oldu 130. Necə faiz artdı? 30% artdı. Sağ olun uşaqlar.